Ermənistanda sövdələşmə gedə bilər, Ermənistanda hakimiyyətə gətiriləcək şəxslərdir. Amma inanmıram ki, Paşinyan, yəni Paşinyan neçə illərdir siyasətdədir, küçədə yatmaqla uzun illərdir mübarizə verir Ermənistanda hazırki vəziyyətlə bağlı. Bolovsin Paşinyan yox, Paşinyan ətrafı Rusiyaya sövdələşib. Və əgər Paşinyan sövdələşmiş olsa, Amerika buna necə münasibət bəsləyəcək? Amerika necə münasibət bəsləyəcək? Amerika daha hazırda hakimiyyət dəyişikliyidir. Donald Trump öz komandasını götürəcək. Ona maraqlı öz ölkəsidir. Qafqaz regionu Ermənistan maraqlı deyil. Ona görə də Ermənistana Amerikanın siyasəti fonunda heç bir cəza tətbiq edilməyəcək. Çünki Ermənistan dildə Amerikada NATO inteqrasiya edir. Amma hal-hazırda Rusiya qazından asılı vəziyyətdə qalır. Yaxşı, Ermənistan Amerikada inteqrasiya edirsə, ona enerji hardan gəlir? Türkiyədən, Azərbaycandan, İrandan yoxsa hardan gələcək? İran Rusiya ilə müttəfiqdir. Bugün Rusiya kürəyini İrana çevirsə, İran kürəyini Rusiya çevirsə, təklənmiş olacaqlar. Hal-hazırda onlar birgə alır. Ona görə də Rusiya neşiləcək İran. Ermənistanın yaşam xətti, yəni rüçək deyirlər Rusiyanın ona. Rusiyanın əlindədir. O gəlsin, pul, sizin dinizdə bir məsələ var. Bəlkə də 16 milyonun bir hissəsini də Rusiya ötürəcək Ermənistan. Bu nə qədər, yəni, inanılan bir şeydir. Bu dəqiq Rusiya dollar lazımdır. Bax, indi sizin sualı indi də cavab tapdım, nə? Rusiya dollar lazımdır. Və Rusiya embargo qoyulur. Bu dolları haradan gətirmək lazımdır? Elə Ermənistanın vasitəsilə. Bu da sizin dediyiniz sualın digər bir variantda cavabdır.